Bugün ülke arazisinde güçlü külekle müşayet olunan hava şeraiti hüküm sürecek. Bunu Ekoloji ve Tabi Servetler Nazirliği'nin Metbuat Katibi İrade İbrahimova deyip, onun sözlerine göre Bakı'da ve Abşeron'da küleğin süratinin arabi saatte 30-35 metre çatacağı gözlenilir. Ölkenin birçok bölgelerini ehate eden külekli hava şeraiti ihtiyatlı ve tedbirli davranmağımıza esas yaradır. Tövsiyemiz odur ki ehtiyat tedbirlerini unutmayaq. Esasen de küçük yaşlı uşaqların nezaretsiz bırakılması məsləhət deyil. Həmçinin tikinti işleri gedən obyektlerin, yüngül konstruksiyaların, reklam lövhələrinin, hündür ağacların, elektrik direkləri və naqillərin altında dayanmaq təhlükəlidir. Nəqliyyat vasitələrinin də təhlükəsiz yerlərdə saxlanmasına diqqət etmək gərəkdir. Bildirilib ki, ölkə ərazisində davam edən küləkli hava şəraiti axşama doğru zəifləyəcək.